pulini to'laganda shu kuni ichasanmi, yalaysanmi, bilgan bo'qingni oldin pulini to'lab qo'y. Assalomu alaykum, Xorazm Online kanalının abunatçıları, ağalar, ülkeler, gələ singillər, sizlər bilən yenə bir mərtə görüşüb, durqallıqımdan xursanıb mən dostlar. Dostlar, bugünkü videomu ilacı barıca yaş bağlı ayarla görməsini soran bolar edim, səbəbi bu videoda plus 18 sözlə işlətilişi mümkün. Azın mən sizlərə bir zapisini qoyub bərəmən, şunu qoyub bərsinə əldi, yenə bir mərtə iltimas etəmən, bu videonu yaş bağlılar, ayarla görməsini iltimas etəmən. Kanal isə audio zapisini Assalamu alaikum. Yaşlı. Yaşlı mı? Siz çarşı nasıl? Hı. Biz kadar bir yetimi hattı ise. Ne miydi? Kim bu oldu? Bana Rişat mı? Kim o Rişat? Biz kadar bir yetimi hattı ise. Tez tez yapır vaktim yok sen yapın eşittir yani. Vaktim pul kumanı. Ben de pul izi veren ara işe konuştu yani. Ana. Halatı. Kilikte antı var ama. Davay. Otuz kıyın yapır mangi. Ana kızı. Madde. Pul ver bir alo. Hat bir şey pul izi ver ha. Abi optik bir kildi o. Kaç numara yot kuzu var işte. Kaç numara yot kuzu var? Soklar izi çıkart mı? Şu madde. Soklar izi çıkart mı? Ana kasok. Ola gende sokun içesem mi? Yalıysam mı? Bilgen bokini aldım pulun tolap koy. Habbarayla. Hazır sıla audio zapiste eşitken bala Eselhan'a telefonu atıp durdu. İnan şu bala, mən Əsəlxanaya qarşı çıxarqan videolarımı kommentariyalarına girib, hər xili geplərini yaza verib zaybalət verdi. Bir qarasan Əsəlxanin tərəfini aladı, bir qarasan Xarəzində qızlar həmməsi faxşə, həmməsi cələb, tudim sudim deyib yaza verib zaybalət verdi. Bu pidaras bir iki faxşəndə bütün xalqını, əyalını, bütün xalqını, qızlarını faxşəyə çıxarıb kommentariyalarını bok bulaşıq etdi. Kim ben bunu hakkı corama iltimas ettim. Cora dedim işi balan kimliğini tap ber öyleyse mi dedim. Ya balay ya corama etti. Boldu dedi azı 2 saat içinde ben size bunu kimliğini tap ber hemen dedi. Rastlanam 2 saatten ki ya balan telefon numaralarını, resimlerini, dalnilerini, telegram numaralarını hemmesini yüberdi. Neşe şey tap kaldığını ben bilmiyim ben hakkilerde. Nasıl onu düşünmeyim ben. Kim Ya Corama tazı dedi, Əsəlxani Priyama Efer'e çıkıp oturdu dedi. İnin şu bala dedi, azı 10 mutlu içinde telifim et dedi. Siz Priyama Efer'i küzeltip oturun dedi. Mən ki Əsəlxani'ni Priyama Efer'ini küzeltip oturdum. Ya bala telifon etti. Şu vaxtı mən şu zapisini yazdırıp aldım telefonuma. Aynen şu bala gəlliyini nisəb bilgiyeni maçsam sizlere Əsəlxani. Həmmə Priyama Efer'inde eğer kim telefon etsə, telefon nömrünün Priyama Efer'de göstertip baradı. Şu mən telefon nömrü arkalı aynen şu bala gəlliyini bilib aldım. Ki mən bu bala yenə bir mərtə müraciət etəmən, əgər indiki saparma geçən sonra video rolik etməzsə, mən bunu rəsmim bilən birgə indiki sapar, ünşi zapisə rəsmim bilən birgə YouTube'a qoyub bütün xalqa şərməndə etəmən. Mən bilən həzirləşib oturma, cora. Kim bosanam, nereden bosanam? Əsə dostlar, kommentarə yazganda şu ilacı barca oylab. Yazaslar degen ümit de mən həmməyə deyişləməz. Gəb ilgəsini tapadı. Kimlə şimdi kommentarı yazıqdan adamla. Əsə dostlar videoya like basın. Yaxşı-yaxşı kommentarı yazın. Əgər kanala birinci mərtə gəl gör turqan basanız. Patisiyasa basıq qoyuş yadınızdan çıxmasın dostlar. Patisiyasa basıqanla ki əbizətini qonqratçadan basıq qoyunlar. İndiki videolarda görüşkəncə canınız sağ olsun. Yaxşı günlərdə görüşəlim.